müxalifətin yeganə nəfəsli olan miti keçirdiyimiz yeri məhsul stadionunu təmirə bağlayırlar. İlham Əliyev yoxdur, öldü, qaldı, qaçdı və Patruşev durub Azərbaycana gəlir. Və cəhbəçi Ruslan Əmirli oğurlanır, bu adi oğurluqdan deyil, çünki o Milli Fədailət Birliyi var, ha, o avtomatla, tapançı ilə silah çəkmişdi və meydanda da onların səs yazısı var ki, biz oğurlamışıq onu. Bu hadisələr olan kimi bizim prezidentin namizəd Hörmətli İsa bəy Azərbaycan-Xorvatiya oyununun təhlilinlə bağlı geniş yazı yazır. Bu olmamalıdır. Futboldan yazdırmaq olar ya ayda bir dəfə. Məsələn, mən bir dəfə dostlarla hörmətləri, ben Facebook profilini yoxladım. 71 gün dala getdik, bir dəfə İlham Əliyevin adını çəkmir. Bir dəfə. Dostluq münasibətlər qalsın yerində, şəxsi münasibətlər qalsın yerində, amma o kabinədə vicdanınızın səsinə və reallığa qulaq asaraq, reallığı görərək səs verməyinizi xahiş edirəm. Əgər bu təşkilatları gücləndirmək bu qədər asan məsələdirsə, niyə öz fəaliyyət göstərdiyi təşkilatı gücləndirməyir? Əgər hücum etdiyiniz adayların cavab haqqı yaranır, eləmi? Onda biz niyə püşşafmaqdır? Kim birinci çıxış eləyəcək, kim ikinci çıxış eləyəcək? Nə oldu? Mənə hücum eləmək üçün, Arif Bey hücum eləmək üçün. Mən sizə heç nə hücum eləməmişəm, siz niyə mənə afan etdiyiniz? Arif Bey eləyib, Covid Bey eləyib də, valla kimsə əsəbləşməyin, yaxşı, eləşin. Düzgün də suistifadə eləyib. Düzgün deyil, yaxşı, da eləşin. Suistifadə eləyib. Yaxşı, da onu yazarsınız ki, demokrasiya pozuldu, demokrasiyanın məhv oldu, getdi. Devam et, nədən ötürü qəbul olur? Qaydalar dəyişəcək, hakim dəyişəcək. Bu reqlamenti biz nədən ötürük? Nə hakim dəyişdi, nə də qaydalar dəyişmir. Bütün qaydalar yerindədir. Profit Bey, siz niyə belə narahatsınız ki, siz mənim ünvanıma, Arif Bey dediyiniz, ünvanına dediyiniz fikirlərə 2-3 dəqiqə cavab eşidəcək. Siz deyəndən sonra mənim də sizə nəsə demək zəhərdir. Onda həmin dediyimiz mənzərə yaranacaq. Gəlin danışımıza əməl edək. Namizədlər təqdim elədilər, özgün səs... O zaman hərənizə 5 dəqiqə replika hüququ verəcəm. Niyə kurallar oyunun ortasını dəyişməlidir? Oyunun ortasında qaydalar niyə yenidən dəyişməlidir? Çünki ən azı siz mənə hücum eləmişsiniz. Mənim cavab hüququm yaranır yoxsa yox? 30 adamın adını çəksəydim, hamısı durub 30... Hörmətli qurultay nümayəndələri, Tovit bəyin etirazını, Yargər bəyin etirazını nəzərə alaraq səsə qoyuram. Mənə hücum edilib, mənim adım çəkilib, mən itham olmuşam. Mənim 2 dəqiqəlik cavab vermək hüququm var yoxsa yox? O ki, yenə deyirəm, oyunun geçişəndən qaydalar dəyişəcək, hakim dəyişəcək. Bu reqlamenti biz nədən ötürük? Nə hakim dəyişdi, nə də qaydalar dəyişmir. Bütün qaydalar yerində. Arif Bey 30 dəqiqəni şişəyə gətirir. Arif Bey, siz niyə belə narahatsınız ki, siz mənim ünvanıma, Arif Bey dediyiniz ünvanına dediyiniz fikirlərə 2-3 dəqiqə cavab eşidəcəksiniz. O qədər mənə əminsiniz ki, bizim cavablarımız sizin deyiklərinizi alt üst edəcək. O qədər arif. Onda mənə də, yenə deyirəm, qaydaları dəyişdi. Bəs nə oldu, biz operativ keçirirdik ki, bura çox vaxt sərf olunmasın. Siz 3 dəqiqəni zamanınızı alırsınız. O operativliyi bozan sizsiniz. Cəmiyyətində kifayət qədər yüksək nüfuzə malik olan, Qarabağ döyüşlərinin iştirakçısı olan Tofiq Yaqublunun həbs olunması, qondarma ittihamlarla ona 4 il 3 ay həbs cəzasının verilməsi əslində hakimiyyətin bu istiqamətdəki çıxışlarının, açıqlamalarının heç bir əsasının olmadığını təsdiq edir.